Salam, mənim adım Cahangir Oruzadədir. Mənim 12 yaşım var. 6-cı sinifə gedirəm Green Top School-da. Mən Tıq-tıq xanım piyesində aktoram. Mən öz oyun rolumdan razıyam. Çox sağ olun. Salam, mənim adım Ucanur, 3-cü sinifdə oxuyuram. Mən həm teatr, həm rəqs məşq edirəm. Mən öz rolumu çox sevirəm. Təşəkkürlər diqqətiniz üçün. Salam, mənim adım Emildir. 6-cı sinifə gedirəm və 13 yaşım var. Mən Torp nağılında və Tıq-tıq xanımda oynayıram və öz rolumdan çox razıyam. Baxdığınız üçün çox sağ olun. Mənim adım Fidan Əzizova, 10 yaşım var, 4-cü sinifə gedirəm və mən rəqsə gedirəm, nağıla da gedirəm və nağılları mən çox sevirəm və nağıl rolunda da ki, mən Tıq-tıq xanımam. Təşəkkürlərimi bildirirəm. Mənim adım Hüseyin, mənim 6 yaşım var, mən teatriya gedirəm və çox sevirəm. Salam, mənim adım Nazimdir, 8 yaşım var. Həm rəqsə, həm də teatriya gedirəm. İkisini də çox sevirəm. Sağ olun. Hazırıq uşaqlar, hazırıq, başlayırıq, hamı çıxır bayraq və hər kəs öz roluna gələndə vaxtı gəlir içəri. Tamam mı? Başladıq. Bir qoruyardım, bir qoruyardım. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba bostanında tut əkir. Bir müddət keçəndən sonra tut yetişir. Ancaq baba nə qədər əlləşirsə, tutu yerindən çıxardı bilmir. Bacarmadığını görəndə nənəni köməyə çağırır. Nənə də yürə-yürə gəlir babaya köməyə. Nənə babadan, baba turpdan yapışır. Dartırlar, çıxarda bilmir. Onda nənə çarəsiz qalır, nənəni köməyə çağırır. Nənə də qaça-qaça nənəsinin köməyinə gəlir. Nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar, çıxarda bilirlər. Yorulub əldən düşəndən sonra nəvə alabaşı çağırır. Alabaş da turlana turlana nəvənin köməyinə qaçır. Alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar.
anne, ananı tiyatır. Sonra da çıkalım. Bir sonra... Salam, mənim adım Sevda Dadaşova. Mən SAF Dərnəyinin sədriyəm. Bilirsiniz, SAF Dərnəyinin bir neçə kursları var. Kurslardan da biri rəqs kursudur. Rəqs kurslarımızın əsas müəllimi, milli rəqslərin əsas müəllimi Cəmilə xanımdır. Amma ondan başqa digər rəqsləri də mən özüm şəxsən uşaqlarla məşq eləyirəm. Biz bir neçə konsertlərə, tədbirlərə, festivallara dəvət almışıq və uşaqlar orada çıxış eləyib və İsveç cəmiyyət tərəfindən çox gözəl, böyük bir gürültülü alqışlarla uşaqlar orada qarşılanıb və biz də dəfələrlə iştirak etdikcə uşaqların daha da çox həvəsi qalxır. Yəni, onlar görürlər ki, onlar necə gözəl qarşılanırlar və bundan sonra da bizim bir neçə festivala, konserta, və hətta başqa digər ölkələrdə, tədbirlərdə içki çıxış eləməyə dəvət almışıq və uşaqlar çox böyük bir həvəslə məşq edirlər, gəlirlər. Hətta bir neçə zamandır onlar mənə başqa bir aktivitetlərdən də məşğul olmağa xahiş ediblər və keçən həftədən bizim teatr başlayıb kurslarımız, onlar uzun zamandır görürdüm ki, rast vaxtı, yəni bir-birlərindən teatr oynayırlar və görürdüm ki, həqiqətən də bizim uşaqlar bu talantı var, artistliği var. Və keçən həftədən birinci məşqimiz oldu, bu dəfə də indi ikinci məşqimizdir. İnanıram ki, bu sahədə də gözəl bir nəticələr alacaqlar bizim uşaqlar, çünki çox həvəslidirlər, həvəslidirlər və bizim də dərnəyimizin qanunu odur ki, uşaqlar istədiyini biz mütləq dəstək olmalıyıq. Onların sözü bizim üçün qanundur və İsveç kimi ölkədə həm gəlib burada dili inkişaf edirlər, Azərbaycan dili, həm bir-birlərindən dostlaşırlar, yeni dostlar əldə edirlər və təbii ki, hər kəsən öz bacardığını, kim rəqslə, kim teatrla, kim piyanina çalmaqla, kim şiirlər və digər başqa bir, hansı bir istedadı varsa uşaq gəlib burada özünü göstərə bilər. Və çox valideynlərə mən təşəkkürlərimi bildirmək istəyirəm ki, onlar o uşaqları gətirirlər bura. Çünki çoxu uzaqda yaşayır, amma ona baxmayaraq valideynlər, bizim çox fədakar valideynlərimiz var. Onlar tənbəlləşmədən, yəni böyük bir məmuniyyətlə uşaqları gətirirlər rəqsə və uşaqların yəni arzusunu ürəyində qoymurlar və biz uşaqları çox sevirik, biz uşaqları hər zaman dəstəkik və kim, hansı uşaqlar, kim nə istəyirsə, hansı bir sahədə fərqi yoxdur, özünü dinləmək istəyirsə, bizə müraciət eləsinlər, biz bacardığımız qədər onlara dəstək olacaq. Çox sağ olun, təşəkkür edirəm. Salam, mənim adım Tünzalə, mən İsveç-Azərbaycan dərnəyinin bakulant kurslarının rəhbəriyəm. Bildiyiniz kimi bizim dərnəkdə bir çox kurslar fəaliyyət göstədir və keçən həftədən yeni bir kurslarımız fəaliyyətə başlamışdır, teatr kursudur bu da. Biz bir çox təşkilatlarla əlaqə saxlayırıq, bir çox təşkilatlarla işbirliyə eləyirik. Bunlardan Sensus, Medborg Skolan, Stas Teatr, Stas für Weltning-dir. Uşaqlar öz bu teatr rollarından və teatrdan həddən artıq çox razıdırlar. Biz uşaqların istedadlarını nəzərə alırıq, onların istəklərini nəzərə alırıq. Bildiyiniz kimi, hər insanın öz istedadı olur, sadəcə bu istedadı üzə çıxarmaq lazımdır. Mən üzümü tuturam valideynlərə müraciət edirəm. Əziz valideynlər, uşaqlarınızı bizə etibar edin. Bizim bu işdə irəlləməyimiz üçün sizin dəstəyinizə böyük ehtiyacımız var. Təşəkkür edirəm, çox sağ olun. Salam, mənim adım Samirə. Mən burada həm Azərbaycan dili müəlliməsi kimi, həm də bir valideyn kimi çıxış edirəm. Mənim də qızım SAF Dərnəyinin kurslarında iştirak edir və çox sevə-sevə kurslara gəlirlər uşaqlarımız. Həm əyləncəlidir, həm maraqlıdır, həm yeni dostlar, çox sevinirlər. Mən də Azərbaycandan çox-çox kənarda olsaq bilə, həm
bu gözəl balalarımıza öz dilimizi unutmamaqda kömək edirəm biraz. Nə dərəcədə olursa. İndi yəqin ki, onu da onlar bilir. Çox təşəkkür edirəm Sevda xanıma bu kursları yaratmasında kimin iştirakı varsa hər bir insana təşəkkürümü bildirirəm. Salam, mən burada adım Miradır. Burada tikiş müəlliməsi kimi fəaliyyət göstərirəm. Uşaqlar üçün paltar tikirəm, həm rəqs üçün, həm də ki teatr üçün. Hazırsınız. Hamı sözləri yadındadır. Yadındadır. Sən də. Sən də tələsmirsən. Sən birinci tıxtı xanım. Çox yaxşı şeylə, hümorla gəzirsən də. Sənin yəni əhvalın yaxşıdır. Sən özünü dostaqlansan. Amma sonra görsən ki, çoban belə oldu. Sonra görsən tülkü başqa cür oldu. İkisi də kobuddur. Sıçan gələn mi? Artıq daha belə sevinə-sevinə getmirsən. O sıçan artıq özü belə qəmgin gəzirsən ki, sən özünü dostaqla bilmirsən. Yaxşı. Amma əvvəldə sən özünü çox razısan. Sən özünə ən gözəl şeysin. Güzgüyə baxırsan özünə. Sən şu güzgüdə hər şey tapacağım, verəcəyim onu. Bu sadəcə məşqdir. Sən sadəcə özündən çox razı, dünyada özünə ən gözəl hesab edirsən. Hamından artıq, hamından şəkildir. Sonra görəcəksən ki, həyat başqa cürdür. İstədiyiniz kimi deyil. Başladıq. Sen yavaş yavaş onu bunu götür öğretmeni. Oraya bura baka baka dişe. Lan beni fırlama. Nereye beni fırlama. Aha ayağıma tüken battı. Kavur bir dil bilirsen. Oy, gel. Ne cümle? Ona göre kız. Birinci onu diyebilir daha yakışıklı. Gezden daha fazla sevdim. Bence de sevdim. Bilmiyorum. İşte bu meşgul. Bu şey değil mi? Meşk eləmək lazımdır. Hər bir meşk eləyəndə daha gözəl olur. Demək onu belə ki, birinci onu görəcəksən. Özündən çox razısan, demək. Həmşə, indi hazır olandan sonra indi gəzirsən özü üçün dozaqdan. Çox razı. Yoxsa belə çobanı tahtasının yanına doğru götürebilirsin. Lazım mı? Ben ayrıca yapacağım. Uçuş o lazım mı? Otur bakıyorum. Burada hoca, bu videoda hoca sesleri kesmişim. Sesleri özünüz canlandırır. Sen de her yüzü çıkıyorsun. Çalırsan, bu oyunlarına bakırsan. Çobansana kızım. Qara qız, hara gedirsən belə? Ey, bura bax, qara özünsən. Mən saçı Suray xanım, donu da Ray xanımam. Sən biraz yaxına gəl, sən durmuş Allah səndən var. Bura gəlirsən, sən qıdır, burada da oturublar, sizə baxırlar, düzdür. O qal, qara qız, hara gedirsən. Sən də acıqla gəl də, qara dedilər sənə. Qara qız, hara gedirsən. Biraz bizə necə emosiyalarla, şeylərlə, qara qız, hara gedirsən, hə? Qara qız, hara gedirsən belə? Ey, bura bax, qara özünsən. Mən saçı Suray xanım, sonu da Ray xanımam. Yaxşı xanım, hara gedirsən? Yaxşı xanım, hara gedirsən? Yaxşı xanım, hara gedirsən belə? Çörə gedirəm, çörə gedirəm. Sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Özünü dost axtarsan, mən hazır.
İşte bildim acıqlandırsam səni, nə ilə vurarsan məni? Bunun dostluğuna baxın, ha? Sırma çektim yüzüme, düştüm çölün yüzüme. Toz keserim özüme. Toz gel haradasan, biz gel haradasan. Tık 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 tık. Toz gel haradasan, biz gel haradasan. Tık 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 tık. Ay biri seyim hanım, biri seyim üçten. Yollasan olmak yolla, biri. Salaram dişimə. Salaram dişimə. Yıxıl. Of! Yenə də qorxdum, qorxdum. Yıxıl. Amma yavaş yıxıl ki, ayağını sındırmayasın. Yavaş yıxıl. Of! Okey. Biraz nəzrin dək kalmış. Dək kalmış. Saçı Suray xanım, donu Baray xanım, hara gedirsən belə? Çölə gedirəm, çölə gedirəm. Sənə nə var hərə gedirəm? Özümə dost axtarıram. Artıq sən bizə lap belə özündən razı kimi artıq danışırsan. Oca sən bizə, oca özünə tapa bilmirsən, oca biraz üzgün deyirsən. Çölə gedirəm, çölə gedirəm. Sənə nə var hərə gedirəm? Çörə gedirəm, çörə gedirəm. Sənə nə var, hərə gedirəm? Özümə dost axtarıram. Gəl dost olaq, bir yerdə yaşayaq. Yükümüz də az olaq. İşte, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Quyruğuma yağ çəkərəm, bal çəkərəm. Yanağına xal çəkərəm. Yanağına xal çəkərəm. Mən razım. Mən razım. Aha. Analar, bu dəfə gəlir.
Kimdi orada? Samire yok oldu. Buraya geldim biraz. Çünkü orada da sonra sıçan duracak. O kadar da çok sen... Sen kardan keseceksin Sedef'e. Sen ona geldin. Çok yukarı lazımdı. Babelen hem. Biraz sağ olayım. Azuşka sen de biraz kabağa git versene. Şöyle. Babelen biraz kabağa ki. Çünkü bundan sonra sıçan geçecek. Şişe bilecek. Biraz bunu geçeceğim. Ben sonra geçeceğim. Biraz yedim. Koy yere. Kızlar, görürsünüz babelen. Hele bere bere. Ben burada geçeceğim. Sen dur, sen yerde oturma. Sen böyle şeyi bilirsin. Çanta var da hala. Ha, ya ev var kablan. Ben fikirim. Bizimki yeter maşkıdan. Bir de gel ya. Buraya kurtarırız babek bey. Ha? Kurtarır. Oldu. Ha, davay. Geç. Ne sözlerdi? Ha. Aa giden atlı, eli var atlı. Kan evine gidersen. Dostluqdan, yaxşı. Hər kəsə bu qutaranda maxta gedəcək orada. Hamınız bir dənə söz deyərsiniz. Hansısa bir cümlə deyərsiniz, hansısa bir atalar sözü deyərsiniz. İndi kim bilir? Az onu dostluqdan bir şey. De görün. Dost olsun sən gərək, sən olmasan yen gərək. Bax, bunu sən deyərsən. Sən ucuz, bir sən nədirin. Siz uşaqların oğlanda. Dilimi necə yaxşı. Dostlar yaxşıdır. Ona görə də bunlar evdə baxıb. Validenlərimizdən soruşun, görün, xoşdur, xoş sizə kömək eləsinlər.
Bir dənə atalar sözü öyrənim burada. Yaxşı. Bir də bir şey də var. O tut dağında da orada necə oldu? Hamımız o qalib gəldi. O tutu çıxarda bildiz. Güc birliyi göstərir. Düzdür? Güc birliyi yaxınlaşdı. Hə, bir də birlikdir. Yəni bir olmaqla hər şeyi əldə etməyə layiq olar. Okay? İndi biraz istirahət edirik. Sonra biraz geri məşq edib, sonra dansla davam edəcəyik. Dans var? Dans var. Yol. Yəni, bir daha.